Sadəlöv Qədir könüllü müharibəyə gedir. Onun xidmət etdiyi hərbi hissiyə erməni əsirlər gətirilir. Hərbi hissənin komandiri Rasim isə müharibədə bütün ailəsini itirmiş, həyatdan ümidini üzmüş adamdır. Və o Qədirə erməni əsiri Artavası öldürməyə əmr edir. Ömründə bir toyuq başı da kəsməmiş Qədirə. Müharibədən bircə qaçan Azərbaycanlı ilə erməninin faciəvi taleyindən bəhs eləyən Sarı Gəlin filmi haqqında danışacağım. Rejissoru Yavər Rzayev olan film dövlət sifarişi ilə 1998-də çəkilib. Bəli, Sarı Gəlin müharibədən bircə qaçan Azərbaycanlı ilə erməninin faciəvi taleyindən bəhs eləyən bir filmdir. Filmin çəkildiyi dövrü nəzərə alsaq, demək olar ki, kifayət qədər riskli mövzuya toxunulub. Çoxu hələ indi bu filmə baxmağa ehtiyat eləyir, qaldı ki, o vaxt. Multikultural, tolerant abhava, eyni zamanda da ironiya. Film həm də Ermənistanla Azərbaycan arasındakı münaqişənin əsas tərəflərini bir kənara qoyub, dolma, sarı gəlin kimi mövzuları tartışmağımıza gülə bilir. Tabutlardan, kəfənlərdən başların çıxması çox böyük simvolikadır. Filmdə nə göstərilir? Sülhə doğru gedən qatara dayan deyirlər. Elə indiki kimi. Düzdür, çoxu düşünür ki, bu film vaxtından əvvəl çəkilib. Çünki o dövr dövlətin məlum ideoloji xətti vardı. Ailəsindən bir nəfər əsir düşən adamın bu filmə baxmağı, bunu qiymətləndirməyi çətin idi. Ancaq bəzilər də düşünür ki, Vaqif Mustafayevin Hər şey yaxşılığa doğru filmi bu mənada Sarı Gəlindən daha ağırdır. Nədən ki, erməni meytinin qaytarılması, ona hörmətlə yanaşılması daha çox sülh mesajı verir. Əlbəttə, o vaxt sülh məramlı addımlar atılırdı və bu film onun təsiri idi. Elə ideologiyalar vardı ki, onu milliləşdirmək lazım idi. Sarı Gəlin sülhün simvolu, birləşdirici və ortaq dəyər kimi qəbul olunmalıdır. Bəzilər də düşünür ki, bu film bizə ancaq beynəlxalq aləmdə uğur gətirə bilər. Ancaq məncə yenidən təbliğ olunmalı, münaqişəyə Azərbaycanın mövqeyi kimi təqdim edilməlidir. Mənə çox maraqlıdır ki, müharibəni görmüş, əsir, şəhid vermiş ailələr filmə baxıb nə düşünərlər? Bu filmi ümumiyyətlə qəbul edərlərmi? Sarı Gəlini Azərbaycanlı mentalitetinin ciddi araşdırması da saymaq olar. Müəllif Azərbaycanlı psixologiyası üçün müharibə nədir? Müharibə dövrünün Azərbaycanlı kişisi necə olmalıdır suallarına cavab axtarır. Qadın və müharibə mövzusunda gəzişmələr eləyir. Tankların rəqsi epizodu Azərbaycanlı və müharibə münasibətlərinin çox uğurlu vizual həllidir. Qədirin müharibəyə getməkdə məqsədi qan tökmək yox, ədaləti bərpa etmək idi. Azərbaycanlı mentaliteti üçün ədalət hissi ən mühüm prinsiplərdəndir. Azərbaycanlı adam insan hüquqlarından qəribə olsa da, halallıqdan da üstün tutur. Ramiz Onurzovun ifasında zabit obrazı məhz belə eləyir. Qardaşının qisasını almaq üçün düşmən ordunun zabiti ilə əməkdaşlıqdan çəkinmir, silahını düşməndən alıb öz əsgərinə tuşlayır. Qədirin isə ədalət anlayışı nisbi deyil. Müharibə onun üçün ən böyük ədalətsizlikdir. Ədaləti bərpa etmək üçün rəssam Qədir fırçanı silaha dəyişir. Üstəlik Sarı Gəlin xalq mahnısını filmin dramaturji elementinə çevirən rejissor işini Qarabağ müharibəsinin ilk illərini dəqiq əks etdirən video sənət kimi də təqdim etmək olar. İcra nümayəndəsinin kabinetindəki qırmızı meydan rəsmi ilə Əli Sazlı Koroğlunun şəkli dəyişdirilir. Rəsmin müəllifi Qədir siyasi konyukturanı hiss eləyib, amma qılıncı saza dəyişib. Çünki savaşçı yox, barışçıdır. Kənd yuxudadır, kənd müharibənin iştirakçısı deyil, qurbanıdır. Azərbaycan kinosu müharibəyə həmişə hə deyib. Müharibə imtihandır, baş qəhrəmanın qalib çıxdığı imtihan. Babək, qaçaq nəbi. Sarı Gəlində isə müharibə insanları vəhşiləşdirən anomaliyadır. Məhz Sarı Gəlin Azərbaycan kinosunda pasifist film ənənəsinin başlanğıcını qoyub. Müəllifin ifadə etdiyi həqiqət dini, etnik, irqi, sosial fərqlərin fövqündədir. Həmçinin Sarı Gəlin mahnısı da müxtəlif dinlərin, dillərin, əxlaqın daşıyıcıları olan iki xalqın ruhunun mahnısıdır. Malakanla görüş səhnəsi bu baxımdan çox vacibdir. Erməni və Azərbaycanlı Malakan Rusun evində qüsul alırlar, sığınacaq tapırlar. Qoca Malakan ali dəyərlərə sahibdir. Onun üçün müharibənin hər iki tərəfinin əsirləri vahid Allahın övladıdır. Sadəcə iki tərəfdən biri yolunu azıb, bəlkə də elə hər ikisi.
Hətta Malakan etnik rus olaraq bu məsələdə özünü günahlandırır. Müəllif bu səhnədə Sovet İmperiyasının müharibədəki rolunu belə simvolik kadrlarla şərh edir.